Alo. Afa, necəsən? Mənim də hələ gözləyirəm. Havaya görə uçuş gecikir. Yaxşı, xəbər verdim ki, narahat olmayın. Xəbəriniz olsun. Yaxşı, sağ ol. Yaxşı. Xəbər edərsən, bir şey olsa xəbər edərsən. Rəşid, bu nədir? Hara gedirsən sən belə? Hə, gedirəm. Hara? Nadirin yanına. İşləməyə. Nə? Bu hardan çıxdı? Həyatımızdan, evimizdən, hamının ürəyindən. Nəsə bir problem olanda, çatışmayan nəsə olanda həmişə mənim işsizliyim yada düşməyir. Düz deyil. Oğlum, sənin ailən var, uşaqların var. Kim sənə deyir ki, onları qoyub harasa çıx get? Sən heç kimi heç nə deməmisən. Mənim xəbərim yox, uşaqların xəbəri yox. Sən hara gedirsən? Onda deyəcəkdiniz ki, qal. Hə, indi də deyirəm. Mən sənin uşaqlardan uşaqlarını da səndən ayrı qalmağı ilə qətiyyən razı deyiləm. Rəşid, çarəsizlik başqa şeydir. Amma uşaqlar atalı, analı böyüməlidir. Sənin ailən var. Uşaqların atadan uzaq olmağı bilirsən, nə deməkdir onlar üçün, Rəşid? Ofeliya, fərasətsiz, üzü danlanan ata olmaq da bir şey deyil. Nizatın sözləri hələ də qulağımdadır. Biraz da o təsir elədi qərar verməyimə. Nazim, bir ona məsləhət ver. Deyir, gedirəm, çıxıb gedirəm Nadirin yanına. İşləməyə gedir. Hə, ata. Gedirəm. Hər şeyim də hazırdır. Gedirəm nə də? Elə şey ola bilməz. Bu görüşə sırf sənin xətrinə getmişdim. Bu görüşdən heç nə gözləmirdim. Bəs tanıyandan sonra? Tanıyandan sonra... Xoşum gəldi. Yəni, razılıq verirsən, hə? Mən belə başa düşüm. Ki, sən razısan. Ancaq bir şeyə görə. Sənin kim olduğu bilmədən o sənə dəyər verib. Yəni, səni villanın xadiməsi kimi tanıyıb. Deməli, səni sən olduğun üçün sevir. Çox sağ ol. Mən sənə söz verəm. Peşman olmayacaqsın. Tək səni xoşbəxt görüm. Mənim bəsimdə. Həyat yoldaşınızla danışma. Sizə qalır, Flora xanım. Bəlkə tələsməyəsəm. Bəhramı öldürsən, bu işin arxasınıza düşən adamı tapa bilmərik. Əsas sirdir. Kişini öldürsək, sirdə qalmayacaq. Sonra geçsin, axtarsan görüm, nə tapır? Necə nə tapır? Bir iş öyrənmisən, səbəbin bilirsən, o işin arxasınıza gedməzsən. Sən nə bilirsən ki, o adam nə söylənib? Bəs yaxşı, Bəhramın dağıza niyə düşüb? Gəl onda bir plan quraq, gəlsin ovcumuza düşsün. Yaxşı.
Neyini ne fikirləşsən? Hələ bilmirəm, amma nəsə fikirləşərik. Sən fikirləşincə iş işdən keçər. O adam Bəhramı qaçırar. Həkimlər sənin tanışın deyil. Digər iyi göz qulaq olarlar. Yox, yox. Mən gərək əvvəldən o adamın işini bitirəydim, sağ bıraxmayıram. Belə eləməyinə məsələ həll olunmur. İşin kökünə gəyib çıxmaq lazımdır. Yaxşı, sən deyən olsan. Rafiq, neyiniyəcəyisə tez eləməliyik. Vaxtımız çox azdır. Necə oldu? Necə razılaşdılar onlar? Oğlumu qaçırdan nənə baba indi yoxdur. Nə yaxşı. İkisi də ölüb. Birinci dəfədir ki, kiminsə ölümün həbsi olmadım. Sən mənim başa düşüb tərəfimi tutursan. Uşağı səndən zorla aldılar, göstərmədilər sənə. Bu başqa məsələdir. Oğlumu görəcəm deyə ürəyim yerində dayanır. Amma bu sevincim də yanıb çıxdı. Sən də ancaq dərd çəkmək istəyirsən. Biraz sevin də. Oğlun yanında olacaq, ailən yanında olacaq. Başqa nə istəyirsən? Kamran gəsən haqqda heç nə bilmir. Nə? Nə deyəcəm onlara? Nə deyəcəm, nədir? Hələ deməmsən sən onlara heç nə. Necə gizlədə bilərsən bunu? Necə yəni deməmişəm? Bu dəfə 100% sən boşuyub üstümüzə göndərəcəklər. Günəş, mən o gündən sonra uşağımın üzünü bircə dəfə olsun görməmişəm. Zorla qopartdılar. Sən ki, bunları yaxşı bilirsən. Hər gün o görəcəyim ümid yavaş-yavaş ölüb içimdə. Ürəyimdə, canımda yeri olan balamın həyatımda heç bir izi yoxdur. Bugün qabağıma çıxsa, heç bir-birimizi tanımayacaq. Gülşən, amma o sənin oğlundur. O var idi. Var olan şeyi necə gizlədə bilərsən, necə deməyə bilərsən? Deyəcəm hər şeyi. Mən uşağımdan əl çəkməyəcəm. Sən əvvəldən səhv eləmişsən. İndi Kamranla Almazın gözündə bilsən necə olacaqsan? Ərə getmək üçün uşağını gizlədən ana. İçimdə nə çəkdiyimi bilmən, bir Allahım bilir. Analar var ki, ona verilən hədiyən dəyərin bilmir. Amma mən körpə uşaq kimi itirdiyim hədiyən qiymətini həmişə bilmişəm. Hər uşaq görəndə oğlum gözümün qabağına gəlib. Hər il həbsxanada özümə yox, ona ad gün keçirmişəm. Yadıma düşür hər ad günlərində. Gülşən, indi onun 16 yaşı var, Hə. Amma mən onu qoyub getdiyim körpə kimi yadıma sala bilirəm. Görəsin, necə böyüyüb. Kimə oxşayır?
Qovuşacağım oğlumu, bak görəcəksən. Almaz da mənə keçdiyim yollardan keçib. Qayıdıb gəlmədi ailəsinin yanına. Qayıtdı ama onun Şamil müəllim kimi yoldaşı var idi. Sən arxanda duracaq biri yoxdu. Özüm əll eləyəcəm hər şey. Uşağımın da ürəyini özüm qazanacaq. Bəs yaxşı, birdən o qəbul eləməsə, istəməsə, onda nə olacaq? Eləyəcək. Kamran anasını necə qəbul elədi? Kamranın, Almazın başına gələnlər mən üçün bir yoldur. İnamdır. Hər şey yaxşı olacaq. Bugün bizim sevgili kimi görüşməyimizin yəqin ki, axırıncı günüdür. Məncə yox. Sənə nəsə eləyiblər? Yox, heç nə eləməyiblər, amma deyirlər ki... Vəfa, nə olur olsun, mən səndən ayrılan deyiləm. İstəyirlər gəlsinlər üstünə. Ayrılar bizi. İstəmirlər xoşbəxt olaq. Başa düşmədim, Vəfa. Nə ayrılmaq? Mən sənsiz bir gün qala bilmirəm. Anan da narazı deyil axı. Yəqin atan nəsə deyib. Mən gedib ondan danışaram. Anam çox bəyənib səni. Bəyənib? Hədə, bəyənib. Razılıq verdi. Sən böyüyün zadın yoxdur, hə? Sən məsləhəsiz danışıqsız harə etsən. Məsləhətin axırı budur. Oturdum evdə. Bəs ailən? Ailən uşağını kimə tapşırıb gecəsən? Əgər sən ailəni fikirləşirsənsə, bəs ata-ananı niyə saymırsan? Halbuki ailəni atana, anana güvənib qoyub gedirsən. İşlərim yaxşı gedəndən sonra ailəmi də aparacam. Sən nəvələrimizi bizdən ayırmaq istəyirsən. Sən onu bilirsən ki, Nicat, Şükriyə bizdən ötəri səndən artıq duyur. Ata, mən hamına deyirəm. Görürsün ki, burada alınmır. Mən ancaq teatrada işləyə bilərdim, o da ki, alınmadı. Onu istəyirsiniz ki, burada qalıb hamının stres torbası olun. Gələn gedən işsizliyimi başıma vurub danlasın. Heç ya səni boş yerə danlamır. Deyiriksə, səndən ötəri deyirik. Mən də deyirəm ki, icazə verin gedim işləyim. Mən də pul qazanmaq istəyirəm. İstəyirəm uşaqlara təzə ən başa alam, evə əli dolu gələyim. Mənə görə getməkdən başqa çarə yoxdur.
Evet, sırf gitmek. Her şey hallolundu demek de öyle. Seher akşam işlemeye örgənmiş adam her yerde iş tapır. Sen burada yokladın, alınmadı. Ata belki de düz deyirsən. Ama istəyirəm her şeyden biraz uzaqlaşım. Özümə kənardan baxım. Ne bilsin, birden yaxşı bir iş düşer, belki qayıtdım geldim. Deməli, fikirləşmək üçün sən evdən çıxıb getməlisən, mütləq. Nadirlə danışmışam. İki qardaş deyib bir-birimizə dəstək olacaq. Sən sadəcə olaraq beyninə yer etmisən, ey bunu. O uşağa deyərsən, ey soba isti, əl vurma, yandırar. Amma sözünə baxmaz yenə əlini uzadar ki, baxsın görsün nə tərdi, nə var, nə yox. İndi sən də o uşaq kimisən. Çok sağ ol Ata. Görəcəksiniz, anlansa qaydacım. Bir de gördünüz, dəstə-dəstə pullarla geldim. Size sarayları aldım. Başkalarını bilmirəm. Mənlə anandan ötəri elə bizim bu evimiz saray kimidir. Bizə əsas olan odur ki, balalarımızın canı sağ-salamat olsun. Nəvələrimiz gözümüzün qabağında olsun. Biz sənin çoxlu pul qazanmağını istəmirik. Bir kez çörek tapsan bəsdir. Allah'ın halal çörəyin her yerde kazanmak olar. O bir yaxşı söz var, deyir, huzurla kazanılan bir kez çörek, vicdan azabıyla kazanılan zenginlikten 1000 dəfə yaxşıdır. Ata, sen düz deyirsən, mənim şübhəm yoxdur. Ama indi beynimə salmışam da. Ürəklə xeyir dua vermən gedim. Yaxşı, sən həyat yoldaşın nə deyirsən getməməyin üçün? Hı? Sən icazə verəndən sonra nə deyəcək? Hər şey deyə bilər. Mən ata kimi icazə verirəm. Amma ailəni idarə eləməli olan adam, uşaqlarını böyütməli olan adam odur. Sən olmayandan sonra o məcburdur uşaqlara həm an olsun, həm at olsun. İndi ona göre de ondan soruşmak lazımdı. O razıdı ya yok. Hı? Çok sağ olun Nazım əmim. Mənim vəziyyətimi belə başa düşürsüz. Mənim bu fikir heç ürəyimdən deyil əslində, yok. Hı, gördün? Ama yenə də bilirəm ki siz yanımızda olacaqsınız ona görə də. Siz nə məsləhət görsəz, o da olsun. Nicat! Ay Nicat! Gəlin atanla görüşün. Şükrə ilə görüşdüm. Yatanda doyunca öpmüşəm. Biraz yanında da yattım. Nəsə, məni bu məsələ açmır. Rahat yatmışam bugün. Belki akşam ağır yemeği yemişsin ondan da. Tek ele sen diyen olsun. Ne diyeyim? Ne diyek? Sağ salamat git. Sağ salamat qayıt ol. Ata, bizi en çok sen de anlamışsın. Ama hamdan çok da korumuşsun. Her şeye göre çok sağ ol. Ben orada olmayacağım. Özün özünü koru. Ata ara geldi. Oğlum, siz gitmişsiniz. Kalırsınız babaannenin yanında. Ben gelirim. Niye? Bilirsən, atanın biraz işleri var. Gedim onları qaydasına qoyum, sonra qaydacam evimizə. Ata, getmə, darıxacam.
Yo, sen daha yaşa kişisin axı. Bak, ben evdekileri sana emanet edip gedirəm. Yaxşı? Yaxşı. Vaxtı, ben gedim. Gedim geleceğimiz için işleyeyim. Bir de gördünüz ki, bahalı bir maşınla geldim kapıya. Bir çamadan da pul. Ya çok yukarıdan gitme bu. Oralardan yıkılmak da var. Ata, ahmak Rəşid gitti. Şimdi onun yerine özüne güvenen, özüne inanan, məqsəd yönlü Rəşid qayıtdı. Gedib məqsədlərimi çatıb, qayıdacağım evimizə. Hə? İnşallah. Ne oldu? Götürmür. İndi əsl vaxtı deyə. Fidan xəbərsiz gedibdi, o Ayaz ona dəhşət əsəbidir. Əlimin altında olsaydı onu yaxşıca ovlayardım. Neyniyək? Ara, sən necə qardaşsan? Ayaz evdə yoxdur. Sən də özü ilə aparsan ki, elə bir heç nə olmuyor. Ayazın tayları 5 tane uşaq saxlayır. Mən də uşaq kimi onu güdürüm. Yox, sadəcə qardaşlıq eləsən bəs idi. Niyə demirsən ki, Ayaz sən bizim böyüyümüzsən, niyə evə gəlmirsən? Mən cavabı məlum olan suallar vermirəm. Araz, Günəş də bacıdır da, qardaşı üçün darıxır. Demek istedir ki, yani, harada görsün ki özünü, sözünü deyə. Yani, heç olmasa sən işte bir yerde olursan onunla. İşte bir yerde olursan nedir? Araz, bizi tüpo yerine koyursan, yani işte bizim şirket. Elə bugün qolundan tutardın, gətirərdin də evə. Siz bilmirsiniz. Neyi, ne olub? Ayaz xaricə getdi də, fidanın dağınızı. Fikir bir borcu ödəməz deyirdin. Fikirləşməkdən sən niyə hərəkət eləmirsən? Bəlkə hərəkət vaxtı deyil. Susub oturma vaxtıdır. Vaxtsız banlayan xoruzun boğazını üzürlər. Ramiz kimdir, yenə də eləyə bilsin. Sən hələ də o məsələdə qalmışsan. Niyə qalmayım, ata? Niyə qalmayım? Bir vaxt qızı üçün dünyanın dağdan atam indi oturub susub danışmır, heç nə eləmir. Sənə dedim ki, qarışma. Necəsən, oğlum? Belə də, ha? Belə, çaşqın. Nə olub ki? Bu evdə deyəsən, hamı dəyişib. Hamı başqa cür olub. İnsanlar dəyişir. Yaş üstünə yaş gəldikcə, ətrafdakı hadisələrə başqa cür baxmağa başlayırsan. Anam, nə olar siz dəyişməyin?
Necə var elə qalın da, dəyişməyin. Mümkün deyil. Biz istəsək də, istəməsək də, yaş öz işini görür. Mən heç vaxt ağlıma gətirməzdim ki, nə vaxtsa oturub qızımın taliyyə haqqında danışacağım. Ana! Oğlum, övlad dünyaya gələndə ata-ana arzulayır ki, bəxti gözəl olsun. Bilir ki, övladını həyata təhvil verəndə o da nə vaxtsa özünə yuva qura biləcək. Hə, yuva quracaq. Amma da belə, da onun kimi, adıma oxşamaz kimi ilə yox. Mən biraz araşdırmışam. Pis adam oxşamır. Nə dedin? Araşdırmışsan? Qızımın meyli olan adam kimdi tanımalıyam da? Vəfa qarət edir, kiməsə meyli eləyir. Ana, araşdırmışam nə deməkdir, ha? Nə deməkdir ki, araşdırmışam? Ana, araşdırmışam bilsən nə deməkdir? Deməli, sənin meylin var, deməli, sənə etiraz eləmirsən. Bu məsələ təkcə məndən asılı deyil. Mən demirəm ki, bu dəqiqə verək. Maraqlanaq. Hə, maraq... Atam bilsə nə deyəcək, ha? Nəyəcək, bilirsən? Sən atama nəsə demirsən? Ya, deməmişəm. Dəqiq. Bilirsən də, atam birdən-birə bu məsələni eşitsə nə ola bilər? Daha orasını sən fikirləşməsən. Mən fikirləşmişəm, Fərhad. Atana tələsmədən. Yavaş-yavaş alışdırıb demək lazımdır. Sənsə biraz sakitləş, nə olub? Çalış atanın qulağına bir şey getməsin. Mən özüm uyğun formada danışaram. Daha özünüz bilərsiniz. Sizin qızınızdır. Amma mən sözümü etdim də sizə. Alo, ana, gözlürəm, əl ana. İstəyirəm, gedim bir maraqlanım, görüm. Yaxşı, sənə xəbər eləyəcəm. Hələlik. Sən də arası uçursan. Xayiş edirəm, mənə bağışla. Səni çox yaxşı başa düşürəm. Amma bir-birimizdən qopmayaq. Ailəmizi qoruyaq. Yalansız yaşamağa bacarsan ola bilər. Sən mənə bir şans ver, mən əlimdən gələn eləyəcəm. Anan hazırlayıb sürər. Mən sevdiyin yeməkləri pişirib. Keç otur, gəlirəm mən.
Mənim iştahım yoxdur, siz özünüz yiyin. Olmaz, süfrədə böyüksüz olmaz, əyləşin. Çörək yadımdan çıxıb, siz Nuşelin gəlirəm mən indi. Yemək qoy oradan biraz. Adamın əlinin duzu olur da. Bu nə yeməkdir? Hə, niyə heç yemək demək olmaz, hə? Özün dadına baxmamısan? Mən elə bir də manamın səhvini başa düşüb. Bizim üçün süfrə açıb. Xoşdam yeməkləri pişirib. Qızdan özə baxı, qəstən sənin istədiyin yeməkləri pişirir, qəstən özünü gözə soxur. İndi bir səhv deyilik, biz istəyə bayilə kimi oturaq. Nə bilsin, bir-birimizi anlamırıq. Aba, deyirəm, qəstən eləyir. Ay, bəsdir, bəsdir, həqiqətən bəsdir. Sən bilirsən, bu yemək pisləmək nədir, hə? Xaş edirəm, otur. İkinci dəfə ana-balanı düşmən elədin. Süfrəni sən hazırladığını demişdim. Yeməkləri sən hazırlamısan dedim. Tək niyyətim sizi barışdırmaq idi. Amma sən mənə hər dəfəsində qoyu qazdığım üçün onu başa düşmürsən. İndi də özün düşdün o qoyu. Vəfa? Anası deyil. Ha. Heç nə. Anası görüşə gedibsə biz batdıq. Yox. Sən Şahman müəllimi yaxşı tanımırsan. Sən də qadının gücünü. Hər şey eləyəcək ki, indi Şahmarı razı salsın. İşi bir dəqiqə dayanayım. O dəqiqə dala çəkilmək yoxdur. Bəlkə bir şansımız oldu. Deyirəm, oğlum hardadır? Bilirsən. Həmişə elədiyiniz kimi indi də uşağımı qaçırdırsınız, ha? Mən heç vaxt ondan əl çəkməmişəm. Görəcəm uşağımı.
başında ne adı var ne ünvan. Hanım kızınızın sevgilisini çok beğenip yeri gelse hatta sizsiz toy deyleyecekler. Bilesem sen kimsin? Ne istiyorsan. Benim işlerimi burnuna sokan çok yaşamıyor bazısı. Görürsünüz, dediklerinize peşman olacaksınız. Yorulmuşum, al biraz desene de. Həqiqətən də aş mətbəximizin şah əsəridir. Amma süfrənin əsl yaraşığı onun başına toplaşanlardır. Hər birimizin həyatında yüksəliş və inmələr olur. Müxtəlif insanlar və olaylar həyatımızdan gəlib keçirlər. Bir şey də var ki, palıd ağacı kimidir. Kök adıb budaqlandıqca bizə güvən verib fərəhləndirir. Bu palıd hər zaman bizə dayaq olan ailəmizdir. Golden Crown hər bir Azərbaycan ailəsinə həmişə bir süfrə başında olmağı arzulayır.